Gede yüzüklere rahatlık gezmirem ben. Gede yüzüklere sevgilim tut elimden. Gede yüzüklere rahatlık gezmirem ben. Gede yüzüklere koy güneşin üzümüz, koy yaşarsın gözümüz, bükülmesin dizimiz. Gede yüzüküleye bükülmesin dizimiz. Gede yüzüküleye. Yollarda taş kesey var, yollarda gül çiçeği var, yollarda kar küley var. Gede yüzüküleye, yollarda taş kesey var, yollarda gül çiçeği var, yollarda gede yüzüküleye koy güneşin üzümü. Koy yaşarsın gözümüz, bükülmesin dizimiz. Gede yüzüküleye bükülmesin dizimiz. Gede yüzüküleye bükülmesin dizimiz. Gede yüzüküleye bükülmesin dizimiz. Gede yüzüküleye. Gede yüzüküleye. Yadına sal o günleri, oduna yanan ben olmuşam. Hesretini çok çekmişem, sensiz darıxan ben olmuşam. Yadına sal o günleri, oduna yana ben olmuşam. Hesretini çok çekmişem, sensiz darıxan ben olmuşam. Bilmem ne oldu yine, yine sözümdeydi sana, bilmirem yine. Bilmem ne oldu yine, yine sözümdeydi sana, bilmirem yine. Ay darıxıram, darıxıram, darıxıram sensiz yine. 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 Ay, ben de darıxıram, sizsiz çok darıxıram. Necəsiz? Sabahınız xeyir olsun. Hoş gelmişsiniz hanım. Siz necəsiz? Əməl başını çəkidən gedib. Arıqlamışsınız. Hə, bir dənə o xəstələnməyin, nasazlığın heç bir tərəfi yaxşı deyil təbii ki. Bir dənə yaxşı tərəfi oldu ki, zəifləyirsən bir bağlıca. Durun, şeydən düşürsən də, belə belə gövdədən düşürsən. Xoş gəldin, indi necəsən? Çox sağ olun, sizi gördüm, yaxşı oldum. Siz necəsiniz? Yaxşıyam, çox şükür. Ay, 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 bugün eşidəcəyik. Özü azdılar, vaxtımız da bol, düzü qonaqlarımız çox belə oxuyan olsalar da. Amma səni səsini çox incitmədən, düzü mü? Səs dillərimə çox dəymədən, səni dinləyəcək. Yolun rahat olun, işin qaydasında, rahat olun. Şükür, şükür. Çox sağ olun. Yenə günlər gəldi, İsmail Ərkan. Görüşürüz. Nədir? Sənsiz bir gününüz olmasın. Həyəcanlanma, Məhəmməd, sənə baxıram. Məhəmməd İsmail. Üç gözəl xanım yanında həyəcanlanma. Aman Allah, bugün sənin ömrümün üstünə ömür gəldi.
Bugün senin ömrün uzandı Mehmet. Bəli, bak gör sağında, solunda. Canım sen, hoş geldiniz. Hafta sonu haralarda düz bilmirəm Nərgiz xanım. Bəli, bəli, bəli. Biz burada çok qəşəng musiqi dolu səhərlər elədik. Tamaşaçılarımızı da salamlayıram. Sabahınız xeyir olsun. Yeni bir həftə başladı. Mart ayının ilk həftəsini yaşayırıq. İlk bazar ertəsini yaşayırıq. Nə xoş bizə. Və çox sevincliyəm ki, havalar düzəlməyə doğru gedir. Bir damcı belə şaxta qalıb çox az. O şaxta da sınsa, nəhayət ki, ürəyimiz, könlümüz, qəlbimiz açılacaq. Bir yay qızı olaraq isti havaları və xüsusən də günəşi çox sevirəm. Tofiqi də çox sevirəm. Tofiqi. Canım operatorum. Girmişəm içəri, görəm efir başlayıb. Deyirlər ki, yox hələ başlayır. Sən demə başlayırmış. Mən də gəlib girirəm tap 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 belə qəşşə ürəklə kameraların qabağından keçə-keçə. O qədər mənə qıymır ki, məni saxlamır belə. Ki keçmə oradan. Qıymır mənə. Can, can. İnşallah hər birimiz üçün yaxşı bir həftə olsun. Yaxşı xəbərlər alacağımız bir həftə olsun. Bəli, mart ayı onsuz da öz o bahar ab-havası ilə sevilir, seçilir. Ona görə martı çox sevirəm, mayı çox sevirəm, mart ayını sevirəm, mayı sevirəm. Yox, yanvar, fevral, mart, hə, aprel də sevirəm. Martdan sonra bütün fəsilləri sevirəm ta ki oktyabra qədər. Oktyabrda yenə yağışlar başlayır və romantik anlarımız geri dönür. Təşəkkür edirəm dəyərli sponsorlarımıza. Bugün canlı-canlı ifalarımız da olacaq. Həftəyə belə musiqili, hətta milli musiqilərlə dolu başlamaq istədik. Gündəmimiz də var. Təbii ki, ötən həftə nələr oldu, nələr bitdi. Həftə sonu, yəni dünən söz bazda nələr var idi. Ən aktual məlumatlar, xəbərləri biz söz baza daşıyırıq. Təbii ki, səhər efiri olaraq da burada musiqi, söz və sənətkarlarımıza daha çox yer verməyi üstün bilirik. Ona görə də dəvət edirik bura. Ay, çox sevinirəm onlar gələndə. Və gördüyünüz kimi yenə qavalımız yerində üçlü dəstimiz hazırdır. Və biz səhərimizə Abgül müəllimin ifaları ilə başlayırıq. Abgül. Gəlsinlər, tamam. Dəvət edək o zaman. Ay, xoş gəldiniz. Sabahınız xeyir olsun. Necəsiniz? Qocalmayan üçün. Televiziya tamaşaçıdan salam sizə. Baxın, bizim də var. Qonaq gəl bizə. Dəyərli bizim Şuşam qrupu bir daha salamlayırıq buradan. Xoş gəldiniz. Sabahınız xeyir olsun. Televiziya tamaşaçılarını salamlayırıq, sizləri salamlayırıq, bizim qonaqlarımızı, musiqisi dostlarımızı salamlayırıq. Uğurlu səhərlər arzu edirik. Bazar ertəsində sizinlə başlayırıq, inşallah ayağınız düşərli olar. Demirəm, ayağımızda düşərli olar. Ayağınız bizə düşərli olur. İnşallah. Ay, xoş gəldiniz bir daha. Buyurun, əyləşin və elə sizin ifalarınızla səhərimizə başlayaq, həftəmizə başlayaq. Abigül müəllim bizə qonaq gələndə həmişə yadıma bir şey düşür. Məndə bir video var. Video var. O videonu bir gün verəcəm redaktorumuza. Onu biz yenidən efirdə canlandıraq. İfalarımızı, bəli, studiyamızdakı ifaları. Başlayırıq. Sər-sər, bir daha xoş gəldiniz. Səfalar gətirdiniz. Bizim əvəz olunmazlarımız. Alma, alma, alma.
Abgülmelim, Abgülmüzəliyev bu səhər öz triosuyla yanımızdadır. Bu uşaqlar niyə qocalmırlar? Niyə yaşdaşmırsınız siz? Musiqi ilə bəhrələnirsiniz? Ağzınızda deyirsiniz uşaq, uşaq hara qocalır? Baxın, evləndin sən? Bir dəfə. Necə yəni? Ay, Allah xoşbəxt eləsin, Allah xoşbəxt eləsin. Hərdə mənə deyirlər ki, niyə görə xanəndələrimizlə bu qədər efirdə deyirsiniz, gülürsüz, deyirsiniz, gülür. Mən başa düşməm, xanəndələr deyib gülməməlidir. Onların da bir o yumor hissi var da. Yəni, insanlar elə, hamı elə bilir ki, mən də uşaqlıqda elə bilirdim ki, xanəndələrimiz ancaq muğamat oxumalıdır. Muğam oxumalısınız, ha, yəni başqa yolu yoxdur. Biz bilirsiniz, bu xidmət etdiyimiz sənət elə bir sənətdir ki, təbii ki, bu ağır bir janırdır. Bəli. O baxımdan biz nümunəvi olmalıyıq. Nümunəvisiniz onsuz da. Var olasınız. İstərdim mən elə bizim sənətkar qardaşlarımızı təqdim edim. Yoxsa siz təqdim edirsiniz? Siz təqdim edin. Hə, tarda bizim gözəl sənətkarımız Nurlan Cəbzadə. Kamansada da dəyərli sənətkarımız, Respublikamızın əməkdar artisti Rauf İslamov. Tanımayan var mıdır onlar? Və aparcımız da Zümrüt xanım. Ələxsus, təşəkkür edirəm, təşəkkür edirəm. Ələxsus da Nurlan bəy tanımayan var mıdır görəsən? Məşhur. Əlat da, belə yaxşı məşhurluq çox gözəl bir durumdur. Eybi yoxdur, sən birazdan öz başqa bir ifa ilə davam edərsən. Mən Abgül müəllimi, təbii ki, canlı ifalarımız olacaq. Amma ürəyiniz necə rahatdır sizə? Orada da əyləşə bilərsiniz, divanımıza da keçə bilərsiniz. Sizə yəni necə rahatdır? Necə məsləhət deyil? Abgül müəllimi, yox, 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 xahiş edirəm. Mən bu qədər təvazökarım, yəni evimizin hər bir tərəfi sizə fəda olsun. Bugün bir ifaçımız da var. Mən, bəli, çox böyük bir məmnuniyyətlə onu sizə təqdim etmək istəyirəm. Bilmirəm, ilk efridirmi, ilk çıxışıdırmı, ilk. Ah, inşallah uğurlu gələrik və işitdiyimə görə də çox uğurludur bizim ayağımız. İlk deyil, onda sağ ol. Gəl, Vasif, Vasif gəlir, Vasif İbrahim. Xoş gəldin. Çox sağ olun, təşəkkür edirəm. Xoş, xoş gəldin. Dəli qız. Sevməli qız. Sevməli qız. Bəh, bəh. Bir dəli qızları sevirlər. Əyləşə bilərəm. Buyurun. Abgül müəllim,
boyarım. Minnet. Çok yaşayabilir. Saygı Hanım'ın ses tonunu var. Çok sağ olun, Allah razı olsun. Bu arada tamaşaçılarımızı salamlayıram. Bize bakan ekranın karşısında eleşen bütün tamaşaçılarımızı, böyülükçiyle her birini salamlayıram. Ve karşıdan gelen 8 Mart bayramı münasibetle ilk önce anam başta olmalı bütün hanımları təbrik edirəm. Allah analarımızı başımız üstündən əzgi eləməsin. Və çox sağ olun ki, gözəl verişə mən də çağırdınız. Biz elə analarla qürur duyuruq. Bəli. Biz vətənini sevən atalarla qürur duyuruq. Bəli. Ona görə də elə bütün anaların əllərindən öpürük. İnşallah 8 mart günündə efirdə olacaq. İnşallah. Hətta konsertlə qarşınızda olacaq. Amma qonağımızın da kim olduğunu, yəqin ki, həftənin 3-cü, 4-cü günlərində görəcəksiniz. Qoy bütün xanımlarımıza sürpriz olsun. Bəli, bəli, bəli. Gündəm xəbərlərimiz var. Ötən həftə bilirsiniz ki, Bakımıza yenə çoxlu sayda qonaq gəldi. Ürəyimiz gedir qonaq qarşılamaq üçün. Amma mən düşünürəm ki, əsl qonaqpərvərliyimizi onlara təqdim edirik. Əsl qonaqpərvərliyimizi göstəririk. Və hər bir qonaq da gəlib gedəndən sonra çox gözəl paylaşımlar edirlər. Amma kaş ki, bu paylaşımları gələnə yaxın etsinlər ki, burada da ən azından onları görmək istəyən, məşhur ifaçıları görmək istəyənlər şəhərdə heç olmasa bilsinlər onlar haradadırlar, gedib görsünlər də nə olar ki? Abgül müəllim, sizin yolunuzu belə gözləyən, sizi görmək üçün növbəyə girən pərəstişkarlarınız varmı? Onu ancaq bilirsiniz, mən belə deməklə düz gəlməz. Amma yəni, əlbəttə ki, bizim milli musiqi muğamata dəyər verən insanlar var ki, onlar mənə dəyər verirlər belə. Amma da yolumu gözləmək, nə bilim, oradan keçdi, buradan keçdi, o yoxdur bizdə. İstəməzdiniz elə olsun, niyə ki? Yaxşı deyil. Aaa! O vaxtımız, əsl o vaxtdır. Əsl o vaxtdır. Yaş neçə olur olsun, hə Məhəmməd? Sən istəmirsən, sənə dalınca gəlsinlər, qışqırıqlar, ajataş, səs, kük. Orada nə edirsən, istəmirsən, sənə deyilmə qalın. Hə. Yox, istəmirəm. Bir şey deyim sizə. Opera balet teatrında axırıncı əfəndə təmirdən qabaq Leyli Məcnun izləməyə getmişdim. İnandırım sizi ki, oradakı o ajataj nəyə desəz dəyərdir. Yox, təbii ki, biz konsert... Özlə başqa vaxt deyirik ki, orta yaşlı nəsil bizi dinləyir. Hamısı gənclər idi. Təbii ki, konsert salonlarında bizə əlbəttə o fanatlarımız, bizi izləyənlər hamısı orada olur, təbii. Yəni, bu... Yəni, bura efirdə, yəni, dediyim odur ki, gəlib burada kanalın qarşısında gözləsinlər, biz çıxanda bizi qarşılasınlar, yola sarsınlar. Onlar yoxdur, yəni. Demək ki, könlündə onlar da var. Onlar da var imiş. Niyə də olmasın ki? Siz əsl musiqini tərənnüm edirsiniz. Əsil sənəti göstərirsiniz və kim də nə deyirdisin, biz bunu teatrlara gedərək, biz bunu böyük konsert salonlarına gedərək görürük və hiss edirik ki, gənclər də gəlir. Və hətta mən bir müddət gedə bilmədim vaxt darlığından, amma sən demə hələ də gül gətirənlər var imiş, səhniyə gül atanlar var imiş, bax budur ya o xoşbəxtlik. Və bizdə nə inəyəcək ki, bizim heyranlar nə inəyəcəklər? O, dünya starları üçün özlərini paralayırlar, öldürürlər filan. Yəni, o başqa bir anlayışdır. Amma təbii ki, sizin heyranlarınız da öz kütlənizdir. Yəni, özünüzə xas heyranlardır. Biz, məsələn, konsertlər olub ki, həqiqətən, olub ki, konsertlərdə biz gözləmişik ki, tamaşaçılar, məsələn, müəyyən qədər azalsın, sonra çıxaq konsert salonundan. Çünki o qədər bizim fanatlarımız olub. Yəni, təbii ki, bəli. Çünki biz özümüzdən asılı olmadır, yəni deyək ki, biz istəmişik çıxaq, amma o konsertçi quran belə deyək də təşkilatçılar ki, olub, onlar bizə deyiblər ki, yox, gözləyin, biraz samahat azalsın sonra. Canlı ifalarla davam edəcəyik və bir də təbii ki, gündə məlumatlarını da qısa aradan qayıdan kimi mütləq biləcəksiniz. Müzik
xalq artisti Zülfiyə Xanbabayeva ilə müğənni Zamiq Hüseynov bir araya gəldi. Cütlüyü bu dəfə birləşdirən səbəb uzun zamandır gözlənilən duetləridir. Məşhurlar Sənlə Mən adlı lirik mahnıya romantik klip də çəkdirdi. Eşq dolu bəstənin sözləri Kəmalə Rüstəmzal, musiqisi isə İsmail Əsədova məxsusdur. Romantik abhavalı ekran işinin lent alınması yenə də peşəkar rejissor Emin Muradova və məhz bu layihə üçün Türkiyədən dəvət olunan operator Eren Yıldız'a həval olundu. Klipdə iki sevən şəxsin həsrət dolu sevgisi təcəssüm olunur. Nəni tutmağa çatmır nəfəs. Sallama, ünvansız, sahibsiz, tənha bir küçə. Milyonların sevimlisi pop kraliça Röya Ayxan yeni fotolarını izləyiciləri ilə bölüşdü. Xalq artisti yeni fotolarını paylaşaraq sevənlərini çərşənbə münasibəti ilə təbrik etdi. Elə söhbət pop kraliçadan düşmüşkən, o Bakıda keçiriləcək Dreamfest Beynəlxalq Musiqi Festivalının açılışında çıxış eləyəcək. Milyonların sevimlisi yolun 24-də səhnə alacaq. Müğənni gecədə ən sevilən və hit mahnılarını ifa eləyəcək. Pop kraliça həmçinin də Qarabağ mədəni adlı ədəbi bədi tədbirdə çıxış etdi. Şəhriyar adına Mədəniyyət Mərkəzində keçirilən konsertdə xalq artisti İrəvanda Xalq Almadı mahnısını ifa etdi. Tezliklə yayımlanacaq Alatava serialının rəsmi soundtrack-ı təqdim olundu. Vurulmuşdum adlı mahnını xalq artisti Mir Yusif səsləndirdi. Mir Yusif ekran işi üçün kamera qarşısına da keçdi. Layihənin rejissoru Əlixan Rəcəbovdur. Klipdə Alatava serialından hissələr də yer aldı. Mahnının müəllifi isə Yapondur. Ah, sənə vurulmuşdum. Əməkdar artist Manana Caparidze yeni klipini təqdim etdi. Sənətçi Sənin Nəğmən mahnısı üçün kamera qarşısına keçdi. Xalq artisti Elmira Rəhimovanın oxuduğu ifaya Manana yeni nəfəs verdi. Mahnının musiqisi Şəfiqə Axundovaya, sözləri isə Mirzağa Atəşə məxsusdur. Klipinin rejissorluğu Cafarov Kreativə həvalə edildi. Caparidze ekran işində bir neçə fərqli obrazda çıxış etdi. Dediyimiz kimi dünyaca məşhur müğənni Aleksandr Rıbak Bakıda konsert proqramı ilə çıxış etdi. O səhnəni həm də əməkdar artist Səbinə Babayeva ilə bölüşdü. Sənətçilər birlikdə Avroviziya tarixinin ən uğurlu mahnılarından olan Dümtəkdəki ifa etdilər. Müğənni Leyla Ramazanlı növbəti klipini təqdim etdi. O, bu dəfə papuri şəklində hazırlanan yeni işini nümayiş etdirdi. Sözü gedən papuridə bəstəkar və xalq mahnıları yer aldı. Layihə böyük maraqla qarşılandı. Ömrün şəvqi məhəbbətdi, ömrün şəvqi məhəbbətdi, məhəbbəti yaşadalı. Ömrün şəvqi məhəbbətdi, ömrün şəvqi məhəbbətdi, məhəbbəti yaşadalı. Müğənni Elçin Cəfərov yeni ifasını təqdim etdi. Ölümünə sevənlər adlı mahnının sözləri Tural Xaniyə, musiqisi isə Fərid Kərimliyə məxsusdur. Müğənninin mahnı üçün etdirdiyi fotosesiyada stili üzərində Elnur Həsənov çalışdı. Ölümünə sevənlər Elçinin YouTube kanalında və bütün musiqi platformalarında yayımlandı. Aktrisa Aksana Rəsulova yeni layihədə rol alır. O, Hacı Zeynabdin Tağıyev əsrolunan Himayədər adlı ekran işində yer alır. Bu barədə Aksana özü paylaşım etdi. Sözü gedən paylaşım böyük maraqla qarşılandı.
Müğənni Xuraman Şuşalı yeni mahnısını təqdim etdi. O bu dəfə əcəb oldu, söylədi. Mahnının sözləri Əliağa Vahidə, musiqisi isə müğənninin elə özünə məxsusdur. Şuşalı yeni mahnısı qısa zaman kəsində sevilməyi bacardı. Yüz dəfə dedim, vəsli təmənnasına düşmən. Yandırdı səni möhləti hicran, əcəb oldu. Thank you.
Sizə sağlıq, əməyinizə sağlıq. Ay Vasif, dur gəl bura. Dur gəl bura, bizim də triyomuz var. Mən bu W deyəcəkdim ha. Bizim də triyomuz var. Gəl bura, gəl keç ora, gəl keç ora. Üzürü sayın. Siz indi bir yana düşünün, canlı canlı neynəmək olar? Arada bir dənə caz səs, bir dənə rock səs. Nərgiz xanım. Gördüm ki, yerindən oxuyur. Ha. Bəli, bəli, bəli. Ola bilər ki, tanımayanlar da olsun, içimən qarışıq. Amma illərdir ifa edir və gördüm ki, yerində bu musiqiləri də bildiyi üçün Abgül müəllim də deyir ki, əsas trio bizik. Mən də deyirəm ki, ən azından bizim də elə bir triomuz
olsun. Oxuyaq, səndən oxuyaq. Dörd deyil de bizim piyanoçumuzdur. Nərgiz xanımımızdır bizim. Bəli. Amma sizinlə beşdir. Mənlə bərabər. Bəli. Yox, mən bugün oxumayacağım Abgir Məllim. Reklamlardan biz o biri triyonun canlı ifalarından qayıdırıq Abgir Məllimin izniylə. Çox sevinirik ki, xanımlar həmin gün dincələcək. İnşallah ki, zal başdan ayağa xanımlardan ibarət olar. Əsl 8 Mart coşqusu və 8 Mart festivalı eləcə hiss olunar. İndi isə Abgül müəllimin izni ilə bizim triyomuz çox romantik səhər-səhər səninə mifasıyla. Sən bir ötən sevgi tək unuttun məni Qəlbimdə çox incidim sən gedən gündən Ağladım sevgimizin gözlərində mən İndi yalnız qalmışam həsrətində bir Sən bir ötən sevgi tək unuttun məni Qəlbimdə çox incidim sən gedən gündən Ağladım sevgimizin gözlərində gəm İndi yalnız qalmışam həsrətində bir Hər bir ötən səhər gözlədim səni Hər bir ötən günlərdə özlədim səni Dəyişsə mənim Səninəm bil ki hər gün Hər zaman sənin Hər bir ötən günlərdə Özlədim səni İndi dünyamda belə Dəyişsə mənim Səninəm bil ki hər gün Her zaman seni Seninem İller ötüp gitse de bil ki yalnız seninem Benden uzağa düşsen de sen beni düşünen Ömrümün en güzel şirin menası seninem Onu bil, iller uzağa düşsen de sen beni düşün. İller ötüp gitse de bil ki yalnız seninem. Ömrün en güzel şirin nermesi seninem. Gülyar. Ay Gülyar, sen bir tane kadının gücünü göster. Bunu istiyorum ama bunu. He. Yok, seninle mi oku? Seninle o hissesinden oku. İller ötüp keçse de bil ki yalnız seninle. İller ötüp keçse de bil ki yalnız seninle. Sus Mehmet. Benden uzak düşsem de sen beni düşünem. Ömrümün en güzel şirin nəğməsi seninle. Yaxşı ürəyindən keçən Onu bil Biller uzağa düşsən de sen beni düşünən Menden uzağa düşsən de sen beni düşünən Ömrümün en Güzel şirin nəğməsi səninə Demək Gülyarın buna qulaq asaq, sonra Vasifin ifasını dinləyəcəyik. Abgür müəllim, siz bir müəllim kimi, bir pedagog kimi hər janrda oxumağı bacaran gəncimizin bir dənə səsinə baxın.
basarım. Ben seni gözledim her gün her gece. Kalbimde ağlayan mehabbet ile. Ben seni gözledim her an bilecek. İçimde döyünen bir hasret ile. Ben seni gözledim yol ayrıcında. Küleyler könlümü ağına gelir. Ben seni gözledim seven kalbimde. Mehabbet bir nağme alana kadar. Sər-sər musiqi yarışması da elə bir musiqili duello. Amma indi... siz bizim pedagogumuzsunuz. İndi isə sizin üçün oxuyur Vasif İbrahim. Çok qəşəng mahnıdır. Mahnının, iki mahnımın da bəstəkarı mənim əziz dostum, yaxın qardaşımdır. Adil Laki idi, dəyərli bəstəkar. Yeri gəlmişdən salamlarını göndərib sizlərə. Çok sağ olsun. Teşekkür ederim öz adımdan da ben. Çok güzel bir mahnıdır. Çok sağ olun, teşekkür ederim. Sözler de geçerli melodiyası da. Hə, Abgül müəllim? Güzel, süper. Siz başka janrlar dinliyorsunuz da? Elbette, elbette. Bizim Azerbaycan musikisi, belə deyə de, mühteşemdir. Ona göre bütün janrlarda var. Mən qulaq asıram, elbette. Biz belə deyək de, muğamı oxuyuruq, ifa edirik. Ama dincəlmək için digər musikilərə de müraciət edirik. Mahnı janrında, misal ki, xanəndələrimiz, bu il bizim efirimizə təşrif buyuran, efirə gələn bütün xanəndələr mahnı janrına yavaş-yavaş keçiblər yəni. Qəşəng lirikalar oxuyurlar, əməli başlı, yəni qətiyyən muğam azlıq təşkil edirdi. Yəni çox gözəl də mahnılar. İstedad varsa niyə də oxumasınlar? Yəni, bəncə həm də muğamı oxuya bilən, bilənin səsləyilərinə hər janr demək olar ki, yata bilər. Nəcəb keçməmişsiniz yavaş-yavaş mahnılara? Lirikalara, Türk estradasına, siz yani hiç mi dinlemirsiniz arabesk, hiç mi üzülmürsünüz, kədərlənmirsiniz? Aslında istəyirəm oxuyum, yani ama yani bacararam o işleri. Sadece istəmirəm, mən elə istəyirəm bu milli musiqi xidmət edeyim, milli musiqiyə xidmət edeyim. Siz o qavalın aşıqısınız. Bəli, bəli, çox sevirəm o qavalı. Ürəyinizə sağlıq. Doğrudan musiqi tərəfdən səhər-səhər hər fərqli janrı dinləmək bizim yəni işimizdir. Nərgiz xanım Əliyevada qarışıq, bəli. Burada ümumiyyətlə hər bilmədiyim tərəflərini də öyrənirəm də mən bu musiqi sarıdan. Hər kəsdən bir şey öyrənirəm. Mən sizə deyim ki, Zümrüt xanım, məsələn, biz muğam ifa edirik də, digər musiqilər ifa edən də istər-istəməz bu muğam ifaçıları get-gedə qəzəllər az öyrənirlər. Və yaxud, ümumiyyətlə, muğam çətin bir janrdır ona görə ki, çünki bir qəzəl öyrənənə kimi 5 dənə mahnı öyrənə bilərsən. Düzdür, çox çətindir. Yəni, o baxımdan, o mahnı keçəsində təmbəlləşir, sonra bu tərəfə gəlmək istəmirsən. O baxımdan, deyirəm, sonra yoruma azaram, elə burada hələ fırlanım. Siz TikTok-da canlılar açmırsınız? Açıram, bir 5 saniyə sonra bağlayıram. TikTok-da misal üçün. Çox gözəl konsertlər verir bizim xanəndələrimiz. Çox gözəl konsertlər verir. Çox gözəl konsert olmaz. Baxışınızdan hiss elədim ki, qətiyyən xəbəriniz yoxdur. Zümrüt xanım, təəssüf ki, cəmaatımız nəsə elə bir azdır, o kütləmiz azdır TikTok-da. Baxırsan, lazımsız canlılarda çox olurlar. Yəni, musiqiçi canlısında olmaq daha gözəl olar məncə. Amma təəssüf ki, özümüzü yaxşı bildik, qəbul eləyək də bunu. Ama ben beğenirim. Mesela Bəyim xanım, buradan salamlayıram Bəyim xanım, xanımı. Canım da o mənim. Bəyim xanım, demək olar ki, hər axşam üstü saatlarında açır canlını, qəşəng, bir dənə istək mahnılar. Nələr istəyirlər, nələr istəyirlər. Yəni biz o qədər bir kütləyə köklənib qalmışıq ki, elə bilirik ki, hər şey onların üstündə qurulub. Yəni, yox, ora qətiyyən girmək olmaz, canlılara baxmaq olmaz, ay bizim mənəviyyatımızı pozurlar və s. və ilaxır. Amma qətiyyən belə deyil. İstəyən adam ona da qulaq asır. Bu sosial şəbəkələr varsa, orada da olmalısın, təbii ki.
dünyaya ayaqlaşmaq lazımdır. Sadəcə məsələ burasındadır ki, məsələn biz bugünkü gündə burada buradakı effekti, televizyon effektin TikTok verə bilməz. Təbii ki, təbii ki nə olur olsun televizyonda heç nə əvəz paylaşımlar olur. Məsəl üçün cəmiyyət ondan maarifləndirici videolardan, paylaşımlardan qidalana bilər, baxa bilərik yəni. Sadəcə lazımsız şeylər də təbii ki var. Prosta yəni sözünüzə qüvvət. Ona odaklanıb cəmiyyət ki, yəni olmaz, olmaz. Yəni pis, yəni paylaşımlar baxımından deyilir. Əslində düz deyirsiniz amma gözəl musiqi dinləmək olar oradan, paylaşımlara baxmaq olar. Xəbər saatlərinə baxmaq olar. Şov proqram saatlərinə baxmaq olar oradan. Duetlər var bizim ifaçılarla. Misal üçün ən yaxın qardaş ölkə, oradakı gənc ifaçılar bir də görsən duellər eləyirlər. Musiqili duellər. Elə gözəldir ki mən yəni həzz alıram onlardan. Musiqi ilə bağlı orada şeir deyirlər arada, mahnılar oxuyurlar. Təbii ki bizim də hamının olduğu kimi bizim də qarşımıza çıxır bəzi TikTok fenomenləri. Biz də onlara əyləncə qismində baxırıq yəni. Əyləndirirlər bizi. Əylənirik, keçirik, amma axır vaxtdan ən çox diqqətimi çəkən də bizim xanəndələrimizin əməli başlı canlıları açıb mahnılardan danışmaqları, istək mahnıları oxumaqları. Təbii ki, mən də onları gül atıram. Bundan belə güllər atıram. Bundan sonra mən də nəzərə alaram. Sizin bu 5 saniyə inanmıram. Siz 5 saniyə qurbanım. 6 dəqiqə, 7 dəqiqəlik sizin paylaşan adamsınız. İzninizi açarıq da. İzninizi açarıq. Nəzərə alıb onu da edin. Dilər, unutdum adını. Bir gənc xanəndəmiz də var. Qız, oğlan. Tələbə qismində də gəlmişdi bizim efirimizə. Maşallah, indi gənclərimiz çoxdur, maşallah olsun. Elə demək olar ki, şükür Allaha, istedad uşaqlar var. Hər gün də TikTok açırlar, biz də qulaq asırıq. Hər şey qoyaq bir kənara. Son bu neçə ildə o sosial şəbəkələr vasitəsilə nə qədər insan müğənnə oldu. Düzdür. Yəni, adicə hər şey də göz qabağındadır. Mən yeri gəlmişkən, Gülnar xanımı da salamlayıram, mənim canım ciyərim, kosmetologum. Hər dəfə buradan ona salamlarımı çatdırmaq istəyirəm. Təşəkkür edirəm hər şey üçün. Dəyərli Gülnar Zeynallı, o da 8 mart ərəfəsində kampaniyalarına davam edir və çox önəmli bir video çaxla da qarşımıza çıxacaq. Reklamlardan sonra son bölümümüzlə və Abigül müəllimin, ha, sağollaşırıq, nə danışırsınız? Aaa! Dedim, bir dəfəli reklama keçərdim ona görə. Təşəkkür edirəm hər kəsə. Azərkom musiqi alətləri. Nərgiz xanım. Həm satışı, həm də kirayəsi mövcuddur Azərkonun. Mənə bax da reklamlara davam edirik. Məhəmməd İsmail. Bizim Gülyarımız. Ayab Gülməli. Bəli. Çox yox, bir 3 dəqiqəlik sizdən nə ala bilərik? Nə istəyirsiniz? Bəlkə bir mahnı janrında bir şey dinləyək. Olar, əlbəttə. Amma ritmik, geçək. Olsun. Səhərin bu vaxtı bizə oyanıb qoşulanlar varsa, sabahınız bir daha xeyir olsun. Gününüz, həftəniz xeyirli başlasın, uğurlu başlasın inşallah. Və onun səsi də gələn kimi, insan gedir başqa aləmə. Yaşım bir adlayıb keçir.
düştüm ana, eşk adına düştüm ana. Mehmetin kudretini, mehmetin kudretini ben bile bilmemiştim ana, ben bile bilmemiştim ana. Düştüm ana, düştüm ana, eşk adına düştüm ana. Mehmetin kudretini ben bile bilmemiştim ana. Sahilde gördüm onu ben, gizli bir üşütme geçti kalbimden. Tutmuştu yüzünü mavi hazere, o denize bakır ben o gözlere. Dinme istedim, dine bilmedim. Dine bilmedim, ne edeyim bilmedim. Dinmeyi istedim, dine bilmedim. Dine bilmedim, ne edeyim bilmedim. Ne edeyim bilmedim. Demek Mehmet İsmail. İsmail Mehmet, Mehmet İsmail. İkisi de Mehmet İsmail. Düz deyirəm ne? Mehmet İsmail deyir ki biz bura gələndə elə bir imtahanı gəlir. Özdə hər imtahan qabağında yəni sənətkarlar olur da qarşınızda. O ağırlıq o zaman onlarda hiss olunur. Düz deyir neçə konsertlərdə. Böyük bir məktəb keçirlər burada Allah sonlarına sağ eləsin. Sən bir şey deyim bu il hansı konsertə getdim vakalda onlar idi. Hansı kanalı açdım, konsert gördüm, arxada onlardılar. Kimin klipinə baxdıq, klipdə onlardılar. Yəni, mən şokdayam yəni, bu il sizin şokunuzdayam. Sağ olsunlar Nərgiz, Zümrüt xan, Tərənə xanım, Yusifova və Nərgiz xanım. Bütün peşəkarların əhatəsindəyik ona görə. Tərənə xanıma buradan təşəkkürümüzü bildiririk, Şuşam qrupu. Onlar çoxdular, amma bugün... Ən sevdiklərim, sizi tanıyıram da mən. Gülyarı tanıyıram, Məhəmməd İsmail tanıyıram, Xəyalı tanıyıram, Anarı tanıyıram, Zeynəbi tanıyıram. Bir də o atası Pakistanlı, anası Qarabağlı olan Elmira tanıyıram. Hüseyin də var. Hüseyin var, bəli. Görürsünüz mü? Hamınızın tələbəsinə uğurlanmışsınız. Çox sağ olun. Hər adın, çünki kim gəl, hansı xanəndəmiz gəlir bura? Hamı deyir ki, mənim tələbələrimdir. Xeyr. Canlarım, onlar sizin tələbələriniz olublar. Biz tələbələrimizi imtihana göndəririk bura. Hal-hazırda burada bizim səhərimizin qrupudurlar, Şuşam qrupu. Neçə ildir artıq bax fəaliyyətdəsiniz? Əslində uşaqlıqdan məşğulam musiqi ilə. Amma 2012-dən toy şənliklərindən, yəni belə deyək, başlamışıq. Hə, toylarda olmuşsan deyə, el şənliklərində olmuşsan deyə. Bugün ona görə sima olaraq çox gündəmdə olan insanlardan deyilsən. Gec ayılmışam da yəni ki, nəsə eləmək lazımdır, görünmək üçün. Yaxşı ki, sizi ayıltdılar. Axır ki.
Vallahi yaxşı ki o səhnədə səsi olmayıb şov yaradanlar sizə ayırdılar. Hə. Görün nə gözəl motivasiyadır. Əslində paxıllığımız tutur hərdən. Hə, müəllim. Əslində hərdən paxıllığımız tutur ki, gör zövqlər hara yönəlib. Musiqi nöqteyi nəzərdən. Məncə bu mövzuları bu il artıq bağlamaq lazımdır. Ümumi olaraq zövqlər başqa şeydir. Artıq insanların zövqləri də başqa bir anlamdır. Abgül müəllimi biz bugün Abgül müəllimin ifalarını təqdim edirik tamaşaçılara. Sevən kanalı saxlayıb baxacaq. Bəli. Sevməyən, səhər-səhər səs-küy eşitmək istəyən, qalmaqal görmək istəyən, ağlaşma görmək istəyən çevirəcək kanalı. Amma musiqi ilə səhər əyləncəsi belə şən, yüngül, şux efir istəyən Abgül müəllimi də sevən saxlayacaq, baxacaq. Nurlanı sevən ona baxacaq. Yəni, sizin bəyənənlər sizə baxacaq. Məni sevməyənlər kanalı avtomatik dəyişəcək, yəni qonaq kim olur olsun. Yəni, bu həyatın gerçəkləridir, reallıqdır. İllərdir bunu görürük və gəlirik. Məhəmməd, sevməyənin yoxdur. Bax, sənə görə izləyici itirməyin. Ən baxımlı kanalın ən baxımlı verilişi niyə baxılmasın? Yox, seçim çoxdur, seçim çoxdur. Buradan həmkarlarımı da salamlayıram təbii ki. Hər kəs səhər-səhər öz missiyasını yerinə yetirir. Eşq olsun, ümumiyyətlə səhər saatında oyanıb, gedib efir idarə edən bütün aparıcılarımıza buradan hamısını salamlayıram. Necə-necə zaranızda danışmayın, biz kütlə qarşısında hamı eşitməlidir. Verilişlərdən söhbət edirik, həqiqətən sizin verilişiniz gözəl bir... Amma evdə olsa da, yəni belə deyək. Tez nurlanın o birisi çıxışlarını tapın, o biri kanallardakı dediklərini tapın. Var olun, təşəkkür edirəm. Siz sağ olun, var olasınız. Mən hər səhər hətta deyərdim ki, buradan sənətkarlarımızı salamlayıram. Çünki elə bir efirlərimiz yoxdur ki, o efirlərdə elə qonaqlarımız olur, sənətkarlarımız olur ki, efir sonrası Mənsum müəllim məni yığır, Nisa xanım Qasımova yığır, İlqar Muradov, yəni Brilliant xanım Dadaşova. Demək olar ki, hər gün bizim səhərimizə baxır. Yəni, elə insanlardan elə gözəl xoş sözləri işidirəm ki, bu məni, bax belə, burada özümdən razı vəziyyətə gətirib salıb. Bugün bu qədər özümdə güvənirəm, özümdən razıyam, sonları sayıb. Musiqiyə var mı yerimiz, dəyərli redaktorımız? Yəni, 3 dəqiqə sığışdırıb, eşqin məhəbbəti düşüb canıma oxudusa Abgül müəllim, 2 dəqiqə sığışdırıb nə oxuya bilər görəsən bizə. Maşallah, ifaları uzundur, keyfiyyətlidir, samballıdır və ağırdır. Mən sənə təşəkkür edirəm. İnşallah yolun həmişə açıq olsun. Dayanmaq olmaz, durmaq olmaz. Yəni, avtomatik insan unudulur, onu da biləsən. Təşəkkür edirəm sizə. Minnətdaram hər birinizə. Sabah səhər görüşəcəyik. Abgül müəllim, var olasınız. Çox sağ olun. Sizin sayənizdə biz repertuarları qısaldırıq. Nə gözəl, nə xoş mənə. Minnətdaram sizə, dəyərli sənətkarlarımız.